Hamınızı salamlayıram. Bugün İspan deserti olan churros hazırlamaq istəyirəm. Churros bir növ ponçika oxşuyur və bişmiş xəmirdən hazırlanır. Demək, xəmirimiz üçün bizə lazımdır 1 stəkan un, 1 stəkan su, 60 qram yağ, 1 xörək qaşığı dolu pesuq, 1 çimdik duz və 1 yumurta lazımdır. Adi bişmiş xəmir olduğu kimi yağı, suyu, duz və pesuğu suda qaynadacağıq. Unumuzu tökdük bir qaba. Suyla yağımız qaynara düşdü. İndi unun üstünə tökürük və tez-tez qarışdırırıq ki, topucuqlar olmasın. Baxın, xəmirimiz belə oldu bu qatılıqda. İndi bir balaca soyusun. Biz bura yumurtamızı əlavə edib qarışdıracağıq mikserlə. Artıq xəmirimiz biraz soyudu. İndi yumurtamızı bura sındırıb çalırıq. Baxın, belə bir yapışqan xəmir əldə etmiş olduq. Xəmirin strukturası belə olmalıdır, gördüyünüz kimi. İndi biz onu da deyim ki, bu yağda bişməlidir. Yağı qoyuruq üstünə. İndi biz bunu belə nasatka götürdüm. Ulduz nasatkası, bilmirəm görünür yoxsa yox. İndi qənnadı şpritinə xəmirimizi doldururuz. Deməli, churrasımız uzun halqa formasında olmalıdır. Amma istərsiniz, bamya kimi tökə bilərsiniz. Deməli, artıq xəmirimizi qoyduq şpritsə və mən onu baxın, belə qaynar suyun yağın içinə belə uzun damcı formasında olmalıdır. Baxın, belə formada salıb qızardacağım çox. Deməli, yağımızı hissettik. İki barmağımı yağlayıram. Deməli, belə də sıxmaq olar. Biraz uzun belə sıxırsınız. Ucundan tutub. Bu ucda bitişdirirsiniz və atırsınız yağı. Baxın, belə. Çox asan sıxılır. Və bu qaydada pişirilir. Baxın, artıq churroslarımız hazırdır. Mən ikinci porsiyanı da elədim. Bir porsiyadan 15 dənə çıxdı. Onu da deyim ki, bunlar daha uzun olmalıdır. Yəni, belə-beləcə yox, daha uzun sov olmalıdır. İndi biz bunun üstünə şəkər kirşanı səpirik, yəni pudra. Və bunu demək, şokolad sosu ilə süpürə verirlər. Amma biz bunu beləncinə, indi 2 dəqiqəncinə yiyib qutaracaq. Salama. Şorusu. Adud. İdud. Baxın belə. Demək, onu da deyim ki, qızardanda az xodda, vam xodda qızartmaq lazımdır ki, içi də bişsin. Üstü xırt-xırt, içi yup-yumuşaqdır. Buyurun, sizlər də hazırlayın. Həqiqətən çox dadlıdır. Bizimlə qalın, hələlik.